olarım derde hem de sen gönlü görende olarım. Sarılar mene dünya darılar seni gemli görende buralar darılar işime sarılar mene dünya darılar seni gemli görende o güneş yüzü her de yürümesin duman düşerden seni gemli görende boranlar karılar işim ahı zarılar mene dünya darılar seni gemli görende boranlar karılar işim ahı zarılar mene dünya darılar seni gemli görende sarılar mene dünya darılar seni gemli görende bak buralar karılar işim ahı sarılar mene dünya darılar sizi gemli görende. Ay çok teşekkür ederim o yerdeki Aybəniz Hanım'ın əvəzsiz səsi nəfəsi var. Təranəsi var. Orada ümumiyyətlə mümkün deyil qaş çatmaq. Orada mümkün deyil bulanıq ovqatda olmaq. Xoş gəlmişsiniz bizim dəyərli sənətkarımız, usta sənətkarımız. Məmməd İlqarın bu şeirin xatırlayıram həmişə sizi görəndə deyir, İlahi belə də gözəl olarmı? Kimdir qələm çəkən? Nə gözəl çəkib? Oradan da Allahın lütfü ilə həmişə süslənmişsiniz, süslənirsiniz. Gözəlliyiniz, zərafətiniz, səsiniz, nəfəsiniz, Aybəniz xanım. Hamısı göz oxşuyur, ürək oxşuyur və nə yaxşı ki, bugün bizimləsiniz. Danışacağıq bugün bolca. Hal-hazırda sizi müşahidə edən çox dəyərli musiqiçiləri, mənim əziz tamaşaçılarımıza nəfəs almadan gəlin, təqdim edin. Piyanoda Fərdin Məhəmmədzadə, xoş gəlmişsiniz. Qarmonda Vahid Quliyev, kanonda Elnur Əsədullayev, sizi də xoş gördük. Rəşad Nəsrullayev, nağarada Novruz Kərimov və tarda Asim Pirimov. Hər birinizi xoş gördük. Xoş gəlmişsiniz, əziz tam